yaptı konsantre olabilir sana bir şey. Ne istiyorsan ben de tek prezidentler vereceğim. Kanalımıza müracaat eden Berde rayon sakini Sahip İbrahimov bildirir ki, o 2021-ci ildə mülkədar Əmrahov adlı şəxslə tanış olub və həmin şəxs onu çalışdığı redaksiyaya bölgə müxbiri olaraq işə götürüb. Daha sonra bizim mülkədar müəllim öz işçisindən 6000-dən çox pul alıb ki, bəs səni həm işlə təmin edəcəm, həm də bu puldan prezidentə göndərəcəm ki, sənə jurnalistlər üçün tikilən binadan ev versin. Bizim şikayətçi də sevincək olub və həmin pulu oradan-buradan tapıb verib ki, bəs başıma taliyə quşu qonu. Lakin şikayetçi deyidir ki, sən demə mülkədar bəy təkcə sahibdən yox, onun kimi bir neçə nəfərdən minlərlə pul alaraq belə aldadı. Şikayetçilər bir də onda ayılıb ki, ip də gedib, it də. 6-cı ay 2021-ci ildə mülkədar Əmrahovla Bərdərayonda tanış oldum. Özü Bərdərayonda şöbə müdürü işləyirdi, Yarımada redaksiyasında şöbə müdürü. Mən də bölgə müxbiri kimi özünə işçi götürdü, Bana dedi ki, ayda 800 manat pul verirsə, bölgə müxbiri vəzifəsi verəcəm. Məndən 800 manat məbləğində pul aldı, bölgə müxbiri verdi. Aradan bir həftə keçdi, dedi səni diplomu olmalıdır. Diplomu olmasa, səni mən işə götürəcəyəm, maaşla təmin edə bilməyəcəm. Məndən 2800 manat pul aldı. Mənə şey verdi, diplom verdi, dedi ki, yanvarın birindən də sağ maaş veriləcək. Aradan bir həftə keçdi, dedi ki, səni ev üçünə yazaq, prezident jurnalistlərə tikən evlərdən, sadə prezidentdən ev alın verim. 2000 manat məndən pul aldı ki, prezidentə yollayacaq və sağ ev alıb verəcəm prezidentdən, jurnalistlərə tikən evlərdən. Nəsə bir vaxt geldi, keçdi. 5 ay, 4 ay keçəndən sonra noyabr ayının 22-ci günü mən buna yaxınlaşdım gənə. Dedim belə vaxt gəlir və də çatır, mən nə işlə təmin eləmirsən, nə bir şey eləmirsən. Mənə dedi ki, dekabrın 20-ci günü sən evlər veriləcək hamınıza. Nəhayət, vaxt vədə yetişəndə haqqı hesab soruşmaq üçün şikayətçilər mülkədar Əmrahovun evinə gedirlər. Adı çəkilən şəxs isə onları tüfənglə qarşılayır və heç kimə 1 manat da verməyəcəyini bildirir. Dekabrın 21 günü mən bunun evinə getdim. Tək mən deyildim. Məndən başqa 3 dənə şəxs vətəndaş var idi. Hamısını eyni qaydada aldatmışdı. Hamısından 16.000 birindən, 2.000 birindən, 800 birindən, ümumiliyyə cəmidə 6.400 manatdan məbləğdən məndən pul aldı ki, sənin bu işlərinə təmin edəcəm. Dekabrın 30-cu günü, dekabrın 29-cu günü öncə getdik biz bunun evinə. Dekabrın 29-cu günü getdik bunun evinə. Biz buna işimizi tələb elədik. Dedik ki, belə-belə, ya bizi işlə təmin edə, ya bizim pulumuzu qaytar ver. O da biraz söhbətdən sonra biri o dedi, biri mən dedim, biri bu dedi. Yəni o da hüsləndi, nervləndi, ya prezidentə vermişəm, ay mənim dostum var idi, Hamr Rəhimov, ona demişəm, hamısından xahiş eləmişəm, sizin işlərdən ötürü, hamısı yolda düşəcək. Nəsə, mən də telefonu xəlvətçərimdə çəkiş eləyirdim. Opsiya yoldaş, vətəndaş onunla söhbət edirdi. O da, məndən sonra o keçir onunla söhbət edəndə, mən də xəlvət videonu çəkdim. Hüsləndi, o da nervləndi, məndən nə istəyirsiniz, gedin məni hökumətə verin. Coşdu, tüfəngi götürdü əlinə, faktor çəkilişdə, diskdə düşübdü, özüm çəkmişəm. Yəni, patronu qoydu içinə, həmən vətəndaşının 5 yaşlı uşağı var idi yanında. Evdə tüfəngi çəkən kimi qışqırışdı, hamı bir-birinə qarışdı. Öz ailəsi də təpindir ki, belə iş görmək, elə mənə qarışsan, nə iş görsən, nervləndi, tüfəngi çəkdi üstümüzə, bir tər hamımız qışqırışandan sonra tüfəngi tulladı yerə. Bizi də razı sal ki, gedir, yanvarın 5-i bayram qutarır, ayın 6-sına sizin işləriniz təmin olacaq. Nəsə, dekabr 29-cu günü oradan çıxdıq, biz buna inanmadıq. Gəldik, Bərdərayon prokurorluğuna şikayət elədik bu adamdan. Bərdərayon prokurorluğuna şikayət elədik, şikayətimizi hamımız 4 nəfərin 4-ü də verdik. Yanvarın 5-i 6-sı gözlədik ki, bayramdan sonra bu bizi işlə təmin edəcək. Yenə də biz buna dəfələrcə zəng eləsə də bizim telefonlarımıza cavab vermədi, bizimizə adı boy elədi, telefonu söndürdü.
Gördük bizim işimize prokurorluk bakmayandan sonra tersen yanvar ayı 10'su günü Bərdə rayon polis şöbəsinə şikayetimizi ora verdik. İndi də fevral ayının 14'üdür. İndi elə kimi bizim işe bakılmıyor. Bir müstəntiqə verdiler. Müstəntiq o müstəntiqə işi yardımadı. Tersen ondan götürdüler. Başka müstəntiqə verdiler. İşimiz indi İlqar adlı müstəntiqdədir. Bizə dediler gedin həftənin bazar gününə kimi sizin işler təmin olunacaq. İndiyənə kimi də bizim nə işə baxan yoxdur, nə bir şey yoxdur. Mən xahiş edirəm, cənab prezidentdən, vice prezident Mehriban xanımdan, Daxili İşlər Nazirliyindən, baş prokurorluqdan bu işlə ciddi maraqlansınlar, Bərdə rayon prokurorluğu, Bərdə rayon şöbəsinə göstəriş versinlər, işlə ciddi maraqlansınlar ki, bu adamı, bu dərəduzu nə şöbəyə gətirə bilmirlər, nə silahını əlindən ala bilmirlər. Bu dərəduzluğa istəyirəm bir son qoysun, xahiş edirəm. Mənə köməkli eləsinlər, mənim pulumu alıb verməklikdə. Yəni, tək mən deyirəm, 4 dənə vətəndaşdır. Yəni, mən çıxdım sahətə, sosial şəbəkəyə ki, yəni, mənim dərdimə şərik olmaq. Görəm, mən prezidentimizdən, cənab prezidentdən, vice prezidentindən, Daxili İşlər Nazirindən, prokurorluqdan köməkli istəyir ki, bu işə baxsınlar, mənə köməkli göstərsinlər. Məsələ ilə bağlı ittiham edilən mülkədar Əmrahovla əlaqə saxladıq. O isə bütün deyilənləri şər böhtan adlandırıb, təksib etdi. Bəli, buyurun. Mülkədar müəllim, sizi narahat eləyən Kanal 13 internet televiziyasındandır Mirsahib Rahiloğlu. Deməli, Mülkədar müəllim, kanalımıza Bərdə rayon sakini Sahib İbrahimov müraciət edib. Biz sizin qarşı tərəf olaraq münasibətinizi almaq istəyərdik. Ona pis deyilədik, çörək verdik, gedib izad edib. Ondan alıbdır, bu səhəndə 60 milyonun borcu var. Qaçın istəyin tərtən gizlənir. Benim deyim odur ki, qardaş, onu gətdi, başını dəxdə, Həsən Hüseyinli qoydu ora. Söybə müdür, bu mən regionu müdür ya. Ona başa saldım, sabahsız adam, cəlsiz adam. Saxta diplom alıb, gedib veribdir. Hamısı sistemin tərzadı qardaş bu. Baş redaktorla girib ərəqiyə, Həsən Hüseyinlə. Başlayıb cinayət edirlər, o oradan bunalladırlar, bu buradan bunalladırlar. Artıq Respublika prokuroruna, prezidentə, devlət təhlükəsizlik xidmətinə, hamısına mən rəsmi məsul olmuşam. Yəni, müəllim. Ondan da əlavə, onu işdən kənarlaşdırmışam ki, məhkəmə qərarına qədər o işə çıxmasın. Məhkəmənin hökmü olduğu sonra çıxsın. Şəxsin yəni iddiaları əsassızdır da deyirsiniz. Ay yox, əsasız, belə qizasız, gedib kanal üçün, onu mən vermişəm məhkəməyə qardaş. Bəli. Ayın 30-undan məhkəmədir saat 11-in yarısı. O adam denənə, vəkilim də tutmuşam, yediyə bilmirəm, mənim 2-10 var, 16, ondan 6-dır. Traumatolog yol yox, deyə aparatlar burada, zat burada. Gedə bilmirəm işinə, xəstəlikin nəzə bilmişəm, mən işdən azad eləsinə. Onu mən yerimə gətirmişəm ki, gətirirəm, hazırlıyorum. Şöyle sahip olsun, dolansın. Ben onu vermişim mahkemeye, ben razıyet ve şahsiyetimi tartarıyor. O terbiyesiz hareketlerle, üzeriyle bu sözüme göre. Terbiyesiz hareketlerle meşgullu. Kim maşını aparı verdiği zaman, bir şey arasında alverciye. Sen kimin alıp aparı verir, sana söyleyeyim. Həmçinin mövzuya münasibət bildirmək üçün Bərdə Regional İdarəsinin də mövqeyini öyrəndik. İdarədən bildirildi ki, məsələ ilə bağlı araşdırmalar başladılıb. Bir qrup Bərdə rayon sakini rayon polis şöbəsinə müraciət edərək, rayonun Körpüqran kənd sakini Mülkədar Əmrahovun onların etibarından su istifadə edərək 25 min manat miqdarında dələduzluq etdiyi barədə məlumatlar veriblər. Hazırda faktla bağlı Bərdə rayon polis şöbəsinin istintaq bölməsində araşdırmalar davam etdirilir.